Buraxılışımızın əvvəlində də qeyd etdiyimiz kimi, mayın 28-də, yəni sabah Türkiyədə prezident seçkilərinin ikinci turu keçiriləcək. Artıq namizədlərin təbliğat kampaniyası da bitib. İndi Ankara'ya bağlanırıq bizimlə canlı bağlantıda. Ankara'ya izam olunan əməkdaşımız Nərman olmalıdır. Nərman, salam, hər vaxtın xeyirli olsun. Bu saata kimi nə kimi yeniliklər var, nə xəbərlər var, səndən eşitmək istərdik. Buyur, söz səndədir. Salam günün, akşamınız xeyir olsun. Bəli, 5 dəqiqə bundan əvvəl artıq həm Kılıçdaroğlu, həm də Erdoğan'ın təbliğat kampaniyası başa çatdı. Onlar son olaraq dövlət televiziyasının efrində, TRT'nin efrindən hələsi 10 dəqiqə olmaqla xalqa sonuncu dəfə çağırış etdilər. Niyə sonuncu dəfə? Çünki 18:00-da Ankara vaxtı ilə, Türkiyə vaxtı ilə gedir söhbət. 18:00-dan etibarən təbliğat kampaniyası tamamilə dayandırıldı və 24 saat davam edəcək bu qadağa. Artıq bura qədər namizədlərdən hər kəs mitinglərdə, həm sosial media üzərindən, həm də televiziyalar vasitəsilə öz çağırışlarını etdilər. Hər kəsi seçkilərə səslədilər. Təbii ki, burada hər səs önəmlidir. Məhz bu səbəbdən də namizədlər hər kəsin istifadə etməsini, səs vermə hüququndan istifadə etməsini istəyir, xahiş edir. Hətta həm CHP tərəfdən əsasində Kılıçdaroğlu'nun belə bir açıqlaması vardı ki, biz müəyyən insanların, xüsusən də tələbələrdən gedir söhbət, tələbələrin öz məmləkətlərinə, öz rayonlarda geri dönərək orada səs vermək hüquqlarından istifadə etməsi üçün onların geriyə məmləkətə və İstanbul, Ankara, İzmir, digər böyük şəhərlərə geri dönüşünü təmin etmək üçün maliyyə yardımlarda ayrılıb. Müxtəlif təşkilatlar ümumiyyətlə bu sayaq biletlərin alışı ilə məşğuldur. Böyük şəhərlərdən insanların öz qeydiyyatda olduqları ünvanlara geri qayıdaraq səs vermək hüquqlarından istifadə edə bilmələri üçün. Bəli, hər iki tərəf insanların səs vermədə aktiv iştirak etməsini istəyir. Birinci mərhələdə, birinci turda seçici fəallığı 87% olmuşdu. Bu, Türkiyə seçki tarixində ən böyük rəqəm hesab olunur. Bu dəfə bu rəqəmin daha çox olacağı gözlənilir. 14-28 may arasında 18 yaşını tamam etmiş insanların sayı 50 min nəfərdir. Həmin sayıda üzərinə gəlmək lazımdır. Bundan əlavə, xaricdə səs verən, 73 ölkədə səs verənlərin sayı 1 milyon 783 mini ötdü. Bu da cəmi 5 gün ərzində qeydə alınan rəqəmdir. Daha sonra bu rəqəm artmağa davam edir. Çünki gömrük buraxılış məntəqələrində ölkəyə daxil olan insanlar da səs vermə prosesində iştirak edirlər və onların səs verməsi sabah saat 17:00-a qədər davam edəcək. Yüksək Seçim Kurulunun tətbiq etdiyi bir sıra qadağalar var. Bunlar hansılardır? Sabah səhər saat 6-dan gecə 12-yə qədər ölkə ərazisində spirtli içkinin satışı qadağandır. Saat 18:00-a qədər toyların, şənliklərin keçirilməsi qadağandır. İnternet klub, çayxana və digər bu kimi əyləncəli mərkəzlərdə fəaliyyət qadağandır. Restoranlarda isə musiqi və digər bu sayaq əyləncəli şovların təqdimatı qadağan edilib. Bundan başqa sabah üçün bir sıra digər qadağalar da var. Məsələn, mülki şəxslərin yaşayış məntəqələri ərazisində silah gəzdirməsi və s. bu kimi qadağalardan gedir söhbət. Erdoğan və Kılıçdaroğlu dediyimiz kimi hər biri öz təbliğat kampaniyasını başa vurdu. Artıq sabah axşam saat 18-ə qədər bu qadağa qüvvədə olacaq. Saat 18-dən 21-ə qədər yalnız Yüksək Seçim Kurulunun açıqladığı xəbərlər üzərindən media, həm televiziya, həm yazılı, həm də radiolar təbii ki söhbət onlardan gedir. Öz təbliğatlarını apara bilərlər, öz xəbərlərini yaya bilərlər. Yalnız Mərkəzi Seçki Komitəsinin açıqladığı rəqəmlər və xəbərlər üzərindən. Artıq sabah dediyimiz kimi saat 8-dən etibarən seçki prosesi başlayır və Türkiyə özünün 13-cü prezidentini seçməlidir. Bu Erdoğan mı olacaq, Kılıçdaroğlu mu olacaq? Bunu 60 milyondan artıq Türkiyə seçicisi qərar verəcək. Hər halda sabaha gözləməliyik və sabah axşam saat 17:00-dan sonra səslər sayılmaya başlayacaq və ilk olaraq xaricdən göndərilən səslər sayılacaq, hansı ki onlar da artıq Ankaradadır və özünün sayım üçün vaxtını gözləyir. Nərman, təşəkkür edirəm ətraflı məlumat verdiyin üçün və bir daha nəzərinizə çatırım ki, bizimlə Ankaradan birbaşa canlı bağlantıda əməkdaşımız Nərman Hüseynzadədir. İndi İstanbula bağlanırıq. Ümumiyyətlə, İstanbulda seçki öncəsi vəziyyət necədir və İstanbul seçkiyə tam hazırdırmı? Bununla bağlı əməkdaşımız Natiq bizə məlumat verəcək. Natiq, salam, hər vaxtın xeyirli olsun. Ən son xəbərləri səndən eşitmək istərdik. İstanbulda vəziyyət necədir? Salam, hər vaxtınız xeyir. Mən də sizin tamaşaçılarınızı salamlayıram. Qeyd etdiyiniz kimi, Türkiyənin ən böyük şəhərlərindən biri olan Megapolis İstanbulda da seçki hazırlığı artıq bitibdir. Nərman bəyin də qeyd etdiyi kimi, seçkinin təbiqat təbiqat kampaniyası bağlı artıq bütün qadağalar tətbiq olunmağı başlanır bu dəqiqələrdən etibarən. İstanbulda da 39 rayonda hər iki koalisiyanın təmsil olunduğu
müxtəlif seçki çadırları və həmin çadırlarda bilirsiniz ki, təbliğat tədbirlər kampaniyaları aparılırdı və koalisiyaların proqramları vətəndaşlara təqdim olunurdu. Həmin çadırlar artıq toplanır. Bizim hazırda olduğumuz İstanbul'un Esenyurt rayonunda da məhz hər iki koalisiyadan olan qüvvələrin təbliğat təşkilat çadırları var idi. Biz bura çəkmiş üçün gəldiyimizdə də həmin çadırların artıq sökülməyə başlandığını şahid olduq. Onu da qeyd edeyim ki, İstanbul'da seçim havası bu vaxta qədər olduqca yüksək fəallıqla müşahidə olunurdu. Bildiyiniz kimi ötən gün namizədlərdən biri hazır ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan da İstanbul'un Esenler rayonunda geniş miting keçirdiği mitingdə bütün vətəndaşları xüsusilə İstanbul'da olduğu üçün bütün İstanbul seçicilərini seçkilərə getməyə və öz iradələrini seçkiləri göstərməyə çağırdı. Millət İttifaqından da İstanbul'da son günlərdə xüsusi fəallıq var idi. Onu qeyd edim ki, İstanbul'un əsasən Beşiktaş, Kadıköy, Bakırköy və Arnavutköy rayonlarında Millət İttifaqı olduqca keçən seçkilərdə yaxşı hal toplamışdı, belə demək mümkünsə. Bu dəfə də Millət İttifaqı İstanbul'da zəif qaldığı bəzi rayonlara səfərlər etdi. Bunlar əsasən İstanbul'un Asiya səsində yerləşən deməli, Kadıköy və Üsküdar rayonları idi ki, burada da Millət İttifaqının ayrı-ayrı qüvvələrindən ibarət partiya rəhbərləri və nümayəndələr müxtəlif görüşlər keçirdilər. Onu da qeyd edeyim ki, bizim aldığımız məlumata görə elə bu dəqiqələrdə İstanbulda yerləşən ən böyük ədliyyələrdən biri, yəni Çağlayan Ədalət Sarayında bilirsiniz ki, bütün İstanbuldakı seçkilərdə səslər artıq axşam saat 5-də həmin məkana toplanacaq İstanbuldakı Çağlayan Ədalət Sarayına. Orada təhlükəsizlik tədbirləri artıq başlanıbdır, xüsusi polis qüvvələri və müxtəlif təhlükəsizlik tədbirləri artıq alınıb. Onu da qeyd edeyim ki, sabah biz də İstanbul'un ən müxtəlif rayonlarında səhər saatlarından etibarən seçkini izləmək və müşahidə etmək üçün məntəqələrdə olacağıq. Elə bu məntəqələrdən biri də Türkiyə Prezidentinin səs verməyə gələcəyi İstanbul'un Üsküdar rayonunda yerləşən Safvet Çebi Orta Məktəbidir. Bu məktəbdə biz səs vermə prosesini müşahidə edəcəyik. Çünki burada həm də yerli mediyadan başqa xarici media nümayəndələri və beynəlxalq müşahidəçilər də olacaq. Biz orada yayınlarımızı edəcəyik, həm də beynəlxalq müşahidəçilərin seçkilərin gedişi ilə bağlı fikirlərini öyrənəcəyik. Hazırda İstanbuldakı mənzərəni buraya qeyd edə bilərəm ki, maraqlı bir durğunluq, sakitlik var. Hər kəs artıq sabah seçkilərdə iştirakı hazırlanır və seçkilərdə bizim apardığımız ictimaiyyət nümayəndələri və vətəndaşlarla söhbətlər zamanı birinci turdan daha aktiv seçici iştirakçının olacağı artıq indidən məlumdur. Hələlik bizim çatdıracaqlarımız bu qədər. Sabah seçkinin gedişi ilə bağlı və yekun nəticələrlə bağlı tamaşaçılarımıza ətraflı məlumat verəcəyik təbii ki. Təşəkkür edirəm Natiq, ətraflı məlumat verdiyin üçün bir daha nəzərinizə çatdırım ki, bizimlə İstanbuldan birbaşa canlı bağlantıda əməkdaşımız Natiq Şıraxzadə idi. İndi İzmirə bağlanaq, baxaq görək İzmirdə seçki öncəsi vəziyyət necədir və İzmirə ezam olunan əməkdaşımız Mahmud bu barədə bizə məlumat verəcək. Mahmud salam, hər vaxtın xeyirli olsun. Seçki öncəsi İzmirdə vəziyyət necədir, nələri müşahidə etdin gün ərzində, bununla bağlı ən son məlumatları səndən eşitmək istərdik, söz səndədir. Hər vaxtınız xeyir olsun Günel və mən də operatorum Azif Adıyev bugündən etibarən artıq İzmirdə Konak bölgəsində sabahki seçki prosesinə hazırlığı izləyirik. Mən bildirmək istəyirəm ki, biraz öncə həmkarlarım qeyd etdiyi kimi artıq təbliğat təşviqat kampaniyasına stop deyilib və sabahdan etibarən, sabah səhər saatlarından etibarən artıq bütün Türkiyə vətəndaşları, o cümlədən İzmir sakinləri də səs vermə prosesində iştirak edəcəklər. Qeyd etmək yerinə düşər ki, birinci turda İzmirdə olduqca böyük seçici fəallığı qeydə alınmışdı. Təxminən 90%-dən çox seçicilərin burada öz səs vermə hüquqlarından istifadə etmişdilər. Bu, 3 milyon yarım İzmirlinin səs vermə hüququndan istifadə etməsi deməkdir. İzmir bölgəsi həmçinin onunla əlamətdardır ki, burada nədənsə hakim Ədalət və İnkişaf Partiyasının səs çoxluğu ənənəvi olaraq qeydə alınmır. Bildirmək istəyirəm ki, birinci turda burada belə deyək, İzmir seçicilərinin 63%-dən çox səsini Millət İttifaqından olan Cumhuriyyət Xalq
partiyasının namizədi Kemal Kılıçdaroğlu kazanmıştı. Bu 1.939.651 səs demək idi. Hazır ki, dövlət başçısı AK Parti namizədi olan Rəcəb Tayyip Erdoğan isə İzmirlilərin 31,48% səsini toplaya bilmişdi birinci turda. Bu da 964.470 səs deməkdir. Nəyə görə ənənəvi olaraq bunu qeyd etdim? Türkiye'de 2018-ci ildə keçirilən ümumi seçkilərdə də Ədalət və İnkişaf Partiyasının namizədi deyil, digər partiyanın namizədi səs çoxluğu qazanmışdı. Beləliklə, burada 2018-ci ildə hazırki prezident Rəcəb Tayyip Erdoğan İzmir seçicilərinin 32,92% səsini toplaya bilmişdi. O vaxtki prezidentliyə namizəd Mühərrəm İncə isə 54% səslə burada hakim partiyanı qabaqlamış olmuşdu. Lakin birinci turda olduğu kimi ikinci turda da seçici fəallığının olduqca yüksək olacağı gözlənilir və İzmir sakinləri də səs vermə hüquqlarından istifadə edəcəklər. Biz hazırda İzmir'in Konak ilçəsindəyik, Konak bölgəsindəyik. 2019-cu ilin statistikasına görə burada 350 mindən çox insan yaşayır və belə deyək, təxminən o qədər də seçici mövcuddur bu bölgədə. Bu arada onu qeyd etmək yerinə düşər ki, məhz burada birinci turda hazır ki Prezident Rəcəb Tayyip Erdoğan seçicilərin 28,16%-ni Millət İttifaqından olan Cumhuriyyət Halk Partiyasının sədri Kılıçdaroğlu isə 68,25% səs toplamışdır. Hər halda sabah Türkiye üçün həlledici, məsuliyyətli günlərdən biridir. Azərbaycanda 28 may Respublika günü, Türkiyədə isə Türkiyə xalqının, qardaş ölkənin müqəddəratını həll edəcək bir gün olacaq. Artıq birinci tur onu demək əsas verir ki, siyasi müşahidəçilər də belə qənaətdədirlər ki, seçici fəallığı olduqca yüksək olacaq.